bu ilin sonuna kimi Bakıda daha 2 dost mərkəzi fəaliyyətə başlayacaq. Bu barədə Əmək və Əhalinin Sosial Müdafiəsi Naziri Sahil Babayev məlumat verib. Dost mərkəzinin fəaliyyətini yoxlayan nazir qeyd edib ki, bu mərkəz 6 ay müddətində ərsəyə gəlib. Bundan sonra da hər bir mərkəzdə aktiv iş aparılaraq onların fəaliyyəti genişləndiriləcək. Eləcə də yeni mərkəzlərin yaradılması istiqamətində tədbirlər davam etdiriləcək. Sahil Babayev əlavə edib ki, dost mərkəzi rayonlarda bir çox insanlara xidmət göstərərək vətəndaşların məmnunluq səviyyəsini daha da artıracaq. Bu ilin sonuna biz daha 2 dost mərkəzinin Bakı şəhərində istifadəyə verilməsini planlaşdırırıq. Növbəti il ərzində əlavə 7-yə dək mərkəzin yaradılması üzərində iş aparılacaqdır. Yəni, ümumilikdə biz növbəti ilin sonuna 10 mərkəzin fəaliyyətini təmin etməyə planlaşdırırıq. Mayın 9-undan oktyabrın 1-inə qədər 41 min vətəndaşımız dost mərkəzlərinə müraciət eləmişdir. Və bu 41 min vətəndaşımızın 93-94% tam razılığını bildirmişdir göstərilən xidmətlərdən, 3-4% qismən razılığını bildirmişdir göstərilən xidmətlərdən, yəni məmnunluq səviyyəmiz 96%-in üzərindədir. Və bu da çox böyük bir nəticədir, çox böyük bir uğurdur.